erməni terroru nəticəsində atılan raket zərbələrinə bizim binamız zərər görübdü. Dəfələrlə icra hakimiyyətinə şikayət etməyimizə baxmayaraq, hələ də bizə bir komissiya yolluyub, bizim binaya baxış gəlib keçirdilər. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Sənan Vəli bildirir ki, erməni terroru nəticəsində atılan raketlər onların da yaşadığı binaya ziyan vurub. O, bununla bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin heç bir köməklik edilmədiyini deyir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Sənan Vəli, Gəncə şəhəri Puşkin küçəsi evimdə yaşayıram. Bu erməni terroru nəticəsində atılan raket zərbələrindən bizim binamız zərər görübdü. Zərər görməyinə baxmayaraq bizim dəfələrlə icra hakimiyyətinə şikayət etməyimizə baxmayaraq, dəfələrlə məktub yazmağımıza baxmayaraq, dəfələrlə ora gedib gəlməyimizə baxmayaraq, hələ də bizə bir komissiya yolluyub, bizim binaya baxış gəlib keçirtmirlər. Həmişə də deyirlər ki, siz gecikibsiniz, biz gecikməmişik. Biz raket atılandan dərhal sonra telefondan evdən zəng elədik icra hakimiyyətinə və bildirdik. İcra hakimiyyəti də bizə dedi ki, birinci olaraq tam olan dağıntıları düzəltdikdən sonra sizlərə də baxış olacaq, baxış gəlib keçiriləcəkdir. Biz də oturduq, gözlədik, gəlmədilər. Ondan sonra bizdə olan bəzi evləri, küçəmizdə olan bəzi evləri düzəldikdən sonra artıq gördük gəlmirlər, biz başladıq, getdik yaydan bəri müraciət etməyə, məktub yazmağa. Yenə də bizim məktubumuza, nə də müraciətimizə baxmadılar. Dedilər ki, siz gecikibsiniz, sonra kompüterə saldılar, sonra dedilər ki, komissiya gələcəkdir. Sonra bir dəfələrlə prezidentə də, Mehriban xanıma da, ondan sonra Salma və arxitekturaya da müraciət elədik məktub vasitəsilə. Bir daha getdik icra hakimiyyətinə, orada bizə dedilər ki, bu bizlik deyil, bu Bakılıqdır. Biz Bakıya yenə də müraciət etdik, Bakıdan da bizə dedilər ki, bu komissiyanın baxış keçirməsi Bakıdan Bakılıq deyil, o Gəncə icra hakimiyyətinin üzərindədir. Yəni Gəncə icra hakimiyyəti baxmalıdır, gəlib baxış keçirilməlidir. Ondan sonra yəni biz artıq işə başlamalıyıq. Elə o vaxtdan bəri hələ də komissiya gəlməyibdir. Yenə də biz belə vəziyyətdə qalmışıq. Baxın, dibardakı qalın çatı baxın. Bu bir gün kiminsə başına düşəcəkdir. Biz bu raket zərbələri nəticəsində bu tavanı görsünüz, aralanıb hamısı uzardan. Transformatorların üstü aç.